Bal yoxdur, bal yoxdur mu? Bal var, hələ sezonunda da var. Bu arı 2-15'lik dolduruqdur. 15'liyim biri tamamilə möhürlənibdir. Biri də ki, çox az hissəsi qalıb. Maşallah olsun. Maşallah. Öyle de təmiz qara tikan balı, dağ balı. Bərəkət, bərəkət. Canlı sağ olsun. Yəni bal var, prosto istəmirəm, çox çəkişlər olacaqdır, bal sözüm vaxtı. Bu sredni yeşiklərimizdən biridir. Sonra özəm onu göstərim. Yes,